Son zamanlar ölkə gündəmini zəbt etmiş Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən Bakı İslam Universitetinin ali təhsil haqqında diplomlarının bir hissəsinin bu günə kimi tanınıb-tanınmaması məsələsinin müsbət həll olunmaması onu deməyə əsas verir ki, məsələyə qərəzli yanaşma mövcuddur. Bunu hüquqşinas Vüqar Dadashov Bakı İslam Universitetinin məzunlarının diplomlarının tanınması ilə bağlı məsələyə münasibət bildirərkən deyib. Hüquqşinas fikrini belə davam etdirib Sözü gedən məsələ ilə bağlı Təhsil Nazirliyi İqtisaiyyatla əlaqədar sektorunun müdiri Cəsarət Valiyev açıqlamasında bildirib ki, Nazirlik sözü gedən universitetin diplomlarını tanıyır. Universitet fəaliyyət göstərir və orada tədris proqramı aparılırsa, diplomlar niyə tanınmasın ki? Nazirliyin nümayəndəsi onda qeyd etmişdir ki, onda yaranan problemlərlə bağlı məlumatlar yoxdur. Əgər ali hakimiyyət orqanı Bakı İslam Universitetinin diplomlarının tanınmasında heç bir problemin olmadığını bəyan edirsə, onda 3550 məzunun diplomunun tanınmaması necə və haradan meydana çıxması böyük sual doğurur və sual məlum cavab şəklində görünür. Daha doğrusu, məsələdə hüquq tənzimlənmə anlaşılmazlığı deyil, maraqlı tərəflərin güc nümayişidir. Təbii ki, çoxlarına məsələnin hüquqi tərəfi tam aydındır və həmin diplomların tanınmasında heç bir hüquqi maneə yoxdur. Bir hüquqşünası kimi məsələnin hüquqi tərəflərini araşdıraraq gəldiyim qənaət budur ki, məsələ hüquqla bağlı deyil. Bakı İslam Universiteti 1989-cu ildən yarandığı ilk andan, yəni Sovet dövründən bu dövrdəki mövcud qanunvericiliyə uyğun təşkil edilib. Müstəqilliyimiz dövründə 1992-ci ildən Tələb ona qanunla əsasən dini ictidat azadlığı haqqında qanuna müvafiq olaraq fəaliyyət göstərib. Sonra qanuna uyğun olaraq 1994 və 1997-ci illərdə Ədliyyə Nazirliyindən Dövlət Qeydiyyatından keçib. 2009-cu ildə Ölkə prezidentinin fərmanına əsasən dini təhsil müəssisəsi kimi lisenziyə əsasında fəaliyyət göstərir. Məsələdən aydın olur ki, problem universitetə lisenziya verilməzdən əvvəlki məzunlarla bağlı yaranıb. Ortaya çıxan nəticə həqiqətən olduqca maraqlı görünür. Deməli, problem hüquqi səvasızlıqdan yaranıb. Təbii ki, hüquq elminin özəyi, fundamental əsaslarından biri olan qanunun geriyə qüvvəsi yoxdur anlaşığından xəbərsiz olsunlar. Qeyd etmək lazımdır ki, qanunun vəziyyəti ağırlaşdıran tələbinin qeyriyyə qüvvəsinin olmaması Azərbaycan Respublikasının konstitusiya normasıdır. Azərbaycan Respublikasının Mülki Məcəlləsinin 7.1-ci maddəsinə görə Azərbaycan Respublikası Konstitusiyasının 149-cu maddəsinin 7-ci hissəsindən nəzərdə tutulanlar istisna olmaqla Mülki qanunvericilik müddialarının geriyə qüvvəsi yoxdur və onlar qüvvəyə mindikdən sonra əmələ gəlmiş münasibətlərə tətbiq edilir. Həmin Məcəllənin 7.2-ci maddəsinə əsasən, qanunla birbaşa nəzərdə tutulmuş hallarda mülki qanunvericiliyin geriyə qüvvəsi ola bilər. Bu Məcəllənin 7.3-cü maddəsində isə nəzərdə tutulmuşdur ki, mülki hüquq subyektlərinə ziyan vurarsa və ya onların vəziyyətini pisləşdirərsə, mülki qanunvericiliyin geriyə qüvvəsi ola bilməz. Beləliklə Azərbaycan Respublikası Mülki Məcəlləsinin 7-ci maddəsində göstərilən istisnalardan başqa mülki qanunvericilik müddialarının geriyə qüvvəsi yoxdur. Əgər onlar qüvvəyə mindikdən sonra əmələ gəlmiş münasibətlərə tətbiq edilir. Odur ki, Bakı İslam Universitetinin qanunla lisenziyalaşdırılması tələb olunmayan dövrdə verdiyi diplomların sonradan meydana çıxmış lisenziyalaşdırılması bəhanəsindən və ya digər hər hansı səbəbdən tanınmaması absurddur. Də məsələnin bu formada meydana çıxması hüquqi savadsızlıq kimi görünüşü qərəzin və ya hər hansı maraq göstəricisidir.